Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatlarının Minnesota Ştatı Senatı tərəfindən Azərbaycan işğal edilmiş torpaqlarında yaradılmış qondarma qurumun tanınması ilə bağlı erməni mətbuatında yayılan məlumatlara münasibət bildirib. Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Leyla Abdullayeva deyib ki, Amerika Birləşmiş Ştatlarının Minnesota Ştat Senatının qətnaməsi kimi təqdim edilən və üzərində senator Mary Kiffmeyer, senatın katibi və senatın qaydalar və administrasiya komitəsinin sədrinin imzalarının yer aldığı kağız senatorun şəxsi bəyanatıdır və simvolik bir jest xarakteri daşıyır. Mətbuat katibi əlavə edib ki, Amerika Birləşmiş Ştatları Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsində müstəqilliyi, suverenliyi və ərazi bütövlüyünü dəstəkləyir. Bu ilin ilk 3 ay ərzində Azərbaycana nikaha daxil olmaq istəyən 39 nəfərdə insanda immun çatışmazlığı virusu infeksiyası aşkarlanıb. Qitslə Mübarizə Mərkəzinin Monitoring və Qiymətləndirmə Şöbəsinin müdürü Natiq Zülfüqarovun sözlərinə görə, Ailə Məcəlləsinə edilən dəyişikliklə əlaqədar 2015-ci ildən nikaha daxil olmaq istəyən şəxslərin mütləq tibbi müayinəsi aparılır. Müayinə çərçivəsində 2020-ci ilin 1-ci rübə ərzində 26042 şəxs insanda immun çatışmazlığı virusuna görə müayinəyə cəlb olunub. Dünyada koronavirusa yoluxanların sayı 3 milyon 741 mini ötüb, 258 min 500-dən çox insan virusun qurbanı olub, virustan sağalanların sayı isə 1 milyon 245 mini ötüb. Bu arada Rusiyada son bir gündə 10559 nəfərə koronavirus diaqnozu qoyulub, bunu ölkənin operativ qərargahı açıqlayıb. Bununla da Rusiyada COVID-19-a yoluxanların sayı 165929 nəfərə çatıb, ölkədə virustan ölənlərin sayı isə 86 nəfər artaraq 1537-yə yüksəlib, 12327 nəfər isə virustan sağalıb. Qırğızıstanda sərt karantin tədbirləri yenidən qüvvəyə minə bilər, çünki Respublikada epidemioloji vəziyyət gərgin olaraq qalır. Küçələrdə, bazarlarda sıxlıq olduğundan COVID-19-a yoluxmaq riski də sürətlə artır. Bildirilir ki, vətəndaşlar müdafiə tədbirlərinə və sosial məsafə tələblərinə riayət etməyəcəyi təqdirdə məhdudiyyət tədbirləri yenidən sərtləşdiriləcək. Son məlumatlara görə Qırğızıstanda 871 nəfər koronavirusa yoluxub. Onlardan 12 nəfər həyatını itirib, 614 nəfər isə sağalıb. Fransanın Müdafiə Nazirliyi Barakuda layihəsinin əsas gəmisi olan Süfren adlı yeni nəsil çox məqsədli nüvə sualtı qayığının sınaqlarını nümayiş etdirib. Məlumata görə Süfren Fransada 1983-cü ildən istifadə olunan Ruby sualtı qayıqlarını əvəz edəcək. Layihə çərçivəsində Fransa hərbi dəniz qüvvələri 6 yeni sualtı qayıqla təchiz ediləcək. Gəncədə bədbəxt hadisə baş verib. Şəhərin Gülçülük ərazisində 33 yaşlı Füzuli Məmmədov idarə etdiyi Mercedes Sprinter markalı mikroavtobusla həmin küçədə dönmə hərəkət edərkən yolun kənarında dayanan 66 yaşlı Faiq Kazımovu vurub. Faiq Kazımov xəstəxanaya çatdırılsa da aldığı xəsarətlərdən dünyasını dəyişib, faktla bağlı cinayət işi başlanıb. Bu və digər xəbərlər haqqında daha ətraflı ATV xəbərin digər buraxılışlarında izləyə bilərsiniz.